Ben sizin çeçenləri göstərəcəm. Baxın, görün, bunlar nə böyük səs-küylə gedirik, deyir, daha səni öldürüblər. Kimin üçün gedirsən vuruşmağa? Çimo. Kimin üçün gedirsən vuruşmağa? Sənin atovu öldürüblər, ananı zorlayıblar, bacının başını kesiblər, müstəqilliyi, dilivi, bütün tarixi və əlindən alıblar. Qürurlu çeçen xalq, Dudayev kimi kişini vurub öldürüblər. Çimo, kimin üçün gedirsən vuruşmağa? Və baxın bu Çimo'nun aqibətinə. Вставайся, как вол! Все, выехали вы на штурм. Вот тебе салам алейкум от всех. Да, с огромным уважением. Все, командир, вернемся с победой. Прошли по лесополосе. Сколько километров? 5. И вон он город виднеется. Вот, родненький. Победил. Россия, мощь, Ахмат. Подходим к городу уже. Сейчас будем штурмовать. Şəhərə yaxınlar, Kupianskaya. Сидим, я 300. Расписной 200. Шрам вытекает. Птицы не дают подойти. На штурме нас не подпустили к дому, вот они мы сидим. Просто не можем дождаться поддержки. Они оказались зажатыми в здании гаража, то ли, не знаю, рынка. В то время я уже, когда в этот момент, когда снимал, я раненый был, полз за помощью, pıtался... Ne sakıda necə ağlayır Çimo? Biter burada azad. Tamam. Ağlayır bax. Bir axırda Allah-u Ekber də qışqırsaydı, lap yerində olacaqdı. Getməmişdən əvvəl 100% qışqırıb. Allah qənim olsun sənə. Qənim də oldu bax. Çimo. Sənin millətini, qürurunu sındıran donuzlar, işğalçı donuzlar üçün gedirsən, hələ bir qışqırırsan da gedirik, Allah, hara gedirsən, Ukrayna xalqından nə işin var sənin, ay alçaq. O uşaqları niyə öldürürsən? Nə istəyirsən, oranı tarakana, özün kimi tarakana döndərmək istəyirsən. Görürsünüz necə taxta başlar yaradıblar. Onlar burada da az deyil. Bu ifunətlilər burada da az deyil. Komandir deyir, gedirik, Çeçen, sən, Çimo, kişi. Kişi sənsən, sən Çimosan. Sənin yerin Paraşadır. Belə Paraşadır deyir. Orada da axırda ağlayır ki, deyir, öldü, obisi öldü, hamısı öldü. Mən də ayağımdan nə qan axır ki, sən biabırçı, rəzil halda, bir heyvandan da düşük halda ölməlisən. Heyvandan da düşük halda. Çünki sən düşüyün birisən, taxta başın birisən. Başa düşürsünüz? Nə ölüm, dirim savaşı gedir, əziz qardaşlar, bacılar. Siz like şərəsini tıklayın ki, daha çox insan bizi eşitsin, görsün. Çünki dünya xaosa çevrilir. Böyük savaşlar, böyük müharibələr burnumuzun dəfələrlə biz deyirdik və başlayır da gözünün önündə də. Çünki əgər orada Trumpdırsa, burada da Putindirsə, müharibələr mütləq olacaq. Biz buna hazır olmalıyıq. Hazır olmalıyıq. Bir ideologiyanın, bir ideyanın ətrafında birləşib bir yumruq kimi hazır olmalıyıq. Yoxsa bizi də bax belə, görürsünüz çeçenləri nə hala salın. Nə biabırçılıqdır. Bütün dünya çox gülünc vəziyyət. Əslində onun ölməyini biz gülürük. Və bütün xalqı biabırlayırlar. Çeçen xalqını, düzdür, çeçenlərin igid evlatları, oğlanları Ukraynalılar tərəfindən vuruşurlar və o gündə Kadyrova başa saldılar bəzi məqamları sözlə. Gəlib, vaxtı gələcək, onu da başladı. Çeçen xalqının çox igid evlatları var və çeçen xalqı доблестный чеченский народ обязательно завоюет свою независимость. Обязательно. Потому что во главе этой идеологии есть такой мужчина мудрый, джигит, как Дудаев, настоящий кавказец, настоящий чеченец. А это чморики, это чмы. Чморики, которые служат шайтану.